Salam sabah xeyir değerli izleyiciler. Əlsən vətənlər. Hər zaman bizə dəstək olan və özümüzdə daxil olduğumuz rəiyyət əhli. Hər birinizi salamlayıram. Və bu karantin dönəmində sizə Allahdan dözüm və səbr diləyirəm. Hər zaman Qarabağla bağlı biz Allahdan səbrimizi kəsilməsini istəyirik. Amma indi məcburuq artıq səbirli olaq. Və dünən biz analoq olmayan dövlətin analoq olmayan internetindən istifadə etdiyimiz üçün Qanaf ilə söhbətimizi başa vura bilmədik və bizim xahişlərimizi nəzərə alan Qanaf bu gün bizimlə söhbətin davamını etməyə razı oldu. Qanaf bəy, dünən biz müəyyən fikirlərə aydınlıq gətirdik, amma əslində veriləcək suallar o qədər çox idi ki, yəni bunu biz o internetin yəni zəifləməsi və səsdə yaranan problemlərlə bağlı biz bunların hamısını səsləndirə bilmədik. Buyurun bəy. Mətləb bəy, bugün o dünən Sürət Hüseynovun o sayıqlamalarından, o müəyyən şeylərdən, yəni o zamanın zərurətindən doğan biz bəzi faktları aydınlaşdırmağa, yəni millətimizə, xalqımıza çatdırmağa çalışdıq. Amma bizdə şeyi tək surətlər və surətlərin arxasında duranlar, onları yenidən istiqamətləndirənlər, istər xaricilər, yəni o xaricilər deyəndə mən əsasən yəni bu mövzuda əsas günahkarları və səbəbkarları mən Rusiyanı görürəm. Mən dünən bir bəzi detalları 5-ci kolonda. Bəli, 5-ci kolon. Bizim hörmətli prezidentimiz gedib müxalifətin içində, ölkə daxilində 5-ci kolon axtarır. Müxalifətdə, öz ətrafında yox. Bu surətlər bizdə şeyi başa düşmürlər ki, bu millətin başına bu oyunları o vaxt 93-cü il hadisələrində də onu dəlib ortalığa salan, dəlib ortalığa salan məhz Rus və Rus imperiyası, mən Rus xalqı nəzərdə tutmuram. Rusiya və Rus imperiyası ta Pyotrdan başlamış bugünkü günə qədər də o oyunları tək bizim başımıza yox. Ümumiyyətlə bu istər hal-hazırda özünün tərkibində olan xalqlara, istər də keçmiş SSR-in və ətrafında olan, dairəsində olan yəni post-sovet məkanında da. Bəli, bütün xalqlara bu cür bu divan tutmaq mən deyərdim, divan tutmaqla məşğul. Bu məsələ belədir ki, bizim çox şanlı bugünkü parlamentimizdə birbaşa Rusun demək olar ki, əlinlə, yəni onların diktəsinlə formalaşdı. Sadəcə olaraq biz bu şeylərə çox diqqətlə fikir verməliyik. Bizdə şeyi bizim bu istər hakimiyyətdə olan yetkililərimiz, istər onların o əl quzularına, əl ağaclarına deyək də, o dirijor çubuğuna çönmüş alətlər bizə şeyə başa düşməlidirlər ki, Rusiya heç vaxt, lap erməninin belə, erməni bugün ona lazımdır deyə, o erməninin əlində bir kötək kimi, ora-bura hürdürmək üçün, ora-bura qıs vermək üçün onlardan istifadə edib. Sabah əgər ona lazım olmayacaqsa da bir başqasını tapacaq. Yoxsa o erməniyə də elə ağalıq və yaxud da ki, daylıq eləsi bir şey deyil. Doğru. Bu gün Rusa arxain olub hər hansı bir addım atan istər surətlər, istər bizim bugün hakimiyyətdə oturanlar, hakimiyyət belə baş bilənləri Rusa arxain olub addım atırlarsa da onlar özlərini və təmsil elədikləri qurumu, ölkəni fəlakətə uçuruma aparırlar. Bircə şey də, indi hər halda mən bu qədər dar çərçivə ilə mən nə isə də bilirəmsə də, nə isə də analiz edeyim, nə isə də çatan məlumatlarla bir qənaətə gələ bilirəmsə də, hər halda bizim yetkililər məndən 100 dəfə çox şeylər bilirlər. Onların əllərində çox böyük resursları var ki, hər informasiyanı qəbul eləsinlər və onları analiz edib bir nəticə gələ bilsinlər. Bugün Rusiyanın özü bir uçurum qarşısındadır.
İndiki bu pandemiyayla bağlı meselelerle Rusya'nın artık başlayan o çöküşü ben tam mesuliyetle diyorum. Geri dönülmezdi. Rusya artık bundan da özünün o bir vakti o eserideki hegemonluğunu indi de Rusya'nın yani Rusya Federasyası'nın tersibindeki dağıntılarla parçalanmalarla gündeme gelme üzeredir. Bu Yeltsin'in vaktinde biraz süratlendi. Sadece olarak Putin geldi. O diktatör rejiminden biraz ne bileyim başka resurslarından bunu biraz karşısına alabildi. Ama indiki vaziyet öyle bir vaziyetti ki bunu o sistemden, o vaziyetten onun karşısına almak gayri mümkündü. Biz de gidip her şeyimizi Rus'a bağlayıp Rus'la her hastada bir adım atmak isteyirse de bizim felaketimiz bir daha başlayır. Yani felaketimiz kurtarmıyor. Bir daha başlayır. Sadece olarak bu ağalardan bunlar el çekmelidirler. Ağaların diktesinden iş görmemelidirler. Bu suret hakkında bilmem siz bir şey verdiniz mi? Yoksa hiç bakmıyorsunuz. O Talış bir radyosu var Moskova'da. Ben Talış halkını çok büyük Azerbaycan memleketinde Azerbaycan'ın tam beraber hukuklu bir milleti halkı kimi kabul ediyorum ve tanıyorum da. Benim Talış dostlarım da var, Talış yakın adamlarım da var. Yani Talışlarda o şey yoktu. Ve Talışların o bazıları o ortalığa çıkanlar, kimlerinse de el kuşu, kimlerinse de o yan Profiler. tayınla ora bura hürenler indiden yeniden bu da Rusya'dan kaynaklanır. Hemen o veledizdalar oturup Rusya'dan yine hürüyürler. Hatta güya ki Azerbaycan'da senin de dehşete fikir mi? Sen Azerbaycan'da güya ki bu hırda halkları, etnikleri Azerbaycan'da soygun bilginler. Bu yol verilmezdi. Ben onu tam mesuliyetle diyorum. Azerbaycan'da o vakit Heydar Aliyev tuttuğu bir 5-6 nefer var idi. 5-6 nefer. O 5-6 neferi hapisten azat edemeyin özü günahıydı. O Bəli, cümleden bəli, bəli. Əl-İkramı. Bunları Doğru. hapisten azat edemeyin. Ne kadar baskı olur olsun bile. Kim ne deyir desin. Bunları hapisten azat edemeyin olmazdı. Azat edip buradan da bırakmışız. Elinde pulu da varı dövləti de var idi. İyi üstəgəl müəyyən yerden onlar istiqamətlənir, maliyyələşdirilirlər. Ve hemen onların kanallarından başlayırlar yine Azerbaycan'ın bostanına taş atmağa ya yine Azerbaycan'a karşı müəyyən hürməyə. Ben laf belə cobut deyirəm Bəli, tropayına. bunu. Şanlı Talış xalqı həmişə Azerbaycan Türkünden bir olup, Azerbaycan Türkünün yanında olup ve bugün Azerbaycan hakimiyetinde kifayet kadar Talış var. Özünü hiç de bu Azerbaycan Türkünden böyle kenarda hissedemedi. Kifayet kadar Talış var. Onların hiçbiri o oyunlara ne gidesi değil, ne onların o tutkasından oynayası değiller. Sadece olarak bazı o bırakılan seflerdi ki biz onların sonradan karşısını alabilmirik. Bu suretlerden çok danışmak istemiyorum. Biz şimdi suretler o vakit şeyler ki ne bileyim bel oldu. Suret ve o 4 iyun hadiseleri baş vermeseydi 4 iyun hadiseleri baş vermeseydi ben and içirəm ki Azerbaycan ve Azerbaycan'ın inkişafı tamam başka semtteydi. Bugün artık o dünyada
sayılan seçilen Avrupa ülkelerinden mukayese olunacak bir derecedeydi. İster iktisadiyatı, ister herbisi, ister başka sahaları. Azerbaycan o kısa müddette çok yüksek bir inkişaf tempi tutmuştu. Ve bunu Rus'un ve başka yani BP'nin müeyyen o neft kontratından bağlı bazı ellerin burada büyük rolü olduğu ve bundan da o milli hakimiyet, milli hükümet devrildi. Ve Azerbaycan'ın başına da ondan sonra hansı felaketler geldi. Ve suret kimlerse de o pristüplü bir jargonunla kimlerse de birliğe davet edilir. Ne bileyim isteseniz de istemeseniz de sizi biz bu masaya oturtacağız, ne bileyim belirleyecek. Ha kardeş, bu hansı vakti, hansıdı, sen biraz pis çıkmasın, sen kimsen? Peki sen kimdense de artık bunu razılık alıpsa ucu danışmana. Veyahut da kimlerse de belki hakimiyetten de seni danıştıranlar var. Bu benim ağlım kesmiyor. Böyle belki de bu kalon nümayendeleri bulardı, bunlarla bulaştırırlar. Mətləb bəy. Bu kalonun nümayəndəsi olmağa da yaramır. O vaxtda o bir iş idi. O Elçi bəy hakimiyyətinin mən tam məsuliyyətlə deyirəm ki, müəyyən o ifrat dərəcədə humanistliyinin təzahürü idi. Belələri gəldi çıxdı ora və sonra da buna qarşı bir təpki göstərilmədi. Vaxtında bir buna qarşı bir yumruq göstərilmədi ki, bu və bunu göstərilməsinə yerəndə. Bilirsən, bizim ad çəkməyəcəm, reklam eləmək istəmirəm. Bizim o vaxt bu yetkililərdən biri, mənim də çox yüksək o vaxtki yetkililərdən ha. Keçmişdə Milli Məclis üzvü. Bir dəfə bir gözəl ifadə işlətdi ki, bizim hakimiyyət bu azadlığın dozasını, bu demokratiyanın dozasını həddən artıq birdən-birə çox verdik. Bəli, biz həqiqətən bu müəyyən dövr keçəndən sonra da bu analiz edirəm, görürəm ki, o bizim o dostumuzun sözündə çox böyük həqiqət var. Tənaf bəyin söz olmalıdır məndə. Bəli. Bəli. Mən deyib onu, o rəhmətliyin oğlu bir gözəl sözlə deyirdi ki, o vaxt deyirdi ki, Bizim cinayətimiz yoxdur. Məğlubiyyətimizdir. Cinayətimiz məğlubiyyətimizdir. Bəli. Qalitlər mühakim olun burada. Bəli. Sözün əqi mənasında heyl oldu Tanat Bey. Tanat Bey, yəni bu surət mövzusuna yəni çox deyilir bunu şişirtməyə, çünki surət mövzusu nədir ki? Mən deyəcəm ki, bunu qapıya keçsin, bu surət qapıdır. Və bu gün ölkü gündəminə qayıdaq. Fəyərli zəyicilər, dünən biz Tanat Bey ilə bu mövzuda müzakirə aparmaq istəsəkdə, amma yəni bu bildiyiniz kimi məlum olmadı. Tanat Bey, artıq sizə də məlumdur ki, yəni dövlət başçısı karantin rejimini ayın 20-sinə qədər var idi və bundan sonra mayın 4-ünə qədər uzatdı. Bu bir tərəfdən belə deyə əhalinin bu gözə görünməz düşmənlə mübarizəsində əhəmiyyətli bir addım olsa da, digər tərəfdən bu əhalinin artıq o dil çökməsinə gətirib çıxaracaq. Ümumiyyətlə, burada yəni sizin baxışlarınız nədir, bir müstəqil politolog kimi çox maraqlıdır. 190 manat pulla bir nəfərin dolanması ailədə və bu başqa kimsəyə şamil edilməməsi, ümumiyyətlə, bu hansı haqqa, hansı ədalətə yəni çökəni xarş edir, bununla bağlı fikirləri bizimlə bölgün. Bu haqda hələ belə bir ciddi tədbirlər görülməmiş, yəni bu pandemiya, yəni bu virus məsələsi hələ Çitaydan, Çindən çox ətrafa yayılmadan qabaq da biz sizlə bunu bu TV-də bu və digər formada müzakirə eləmişik və o vaxtdan bəri müəyyən öz fikirlərimizi demişik. Bu özünü təcrid, bu izolyasiya qəbul olunandır. Bu dünyanın bu dərəcədə qəbul olunandır. Bəli, bütün dünyada qəbul olunandır. O cümlədən də bizdə hətta bu qadağalar, bu sərhədin zadı müəyyən
başlanmamışdan qabaq bu sərhədlərin bağlanması, zaten müəyyən məhdudiyyətlər qoyulması məsələsini bizlər hətta lap qabaqlar təklif eləmişik sizin bu efirdə. Hələ heç plan qoymamışdan qabaq. Bəli, biz təklif eləmişik ki, biz demirik ki, sərhədləri tam kəsilsin, yəni müəyyən məhdudiyyətlər qoyulsun, biraz ciddiləşdirilsin, gedən gələn bu və digər formada biraz ciddi yoxlanılsın. Hansı ki, mən özüm canlı şahidiyəm ki, İran-Azərbaycan sərhədində həmin dövrdə iki dəfə mən gedib gəlmişəm, heç bir yoxlama yox idi. Qadağadan bir 4-5 gün qabaq da, mən gələndə sizə dedim də, sizə danışdım ki, bu televiziyada deyirlər, amma heç bir şey yoxdur, nə biz tərəfdə, nə İran tərəfdə. Mən geri gələndə baxdım ki, İran tərəfdə əlində bir balaca bir trubka, sənin təzyiqin ölçü, belə təzyiq nədir? Temperaturumu, dilin ölçü. Bizdə yenə işlə yoxdur, ondan 3-4 gün sonra televiziyada göstərdilər ki, nə bilim bu bizim sərhəd xidmətidir, nə bilim obrisi, getdilər orada şəkil çəkdirməyə. Bu cümlələrin hamısı, bugünkü gündə də tam məsuliyyətlə deyirəm, bizim bu yetkililər hamısı yenə də getirməklə məşğuldurlar, özlərinin reklamla məşğuldurlar. Bu dediyiniz, bu qarantiyanın, belə qarantin müddətinin uzadılması, olsun, ta ki bu şeylərin tam qarşısı alınana qədər bu təqdirə layiqdir. Hələ ola bilsin ki, dördündən sonra, əgər məqsədə uyğun hesab olunursa da, mayın axırına qədər də uzadıla bilər. Biz ona qərar verən deyilik, qərarı verən ölkə rəhbərliyi, ölkə başçısıdır. Amma bir şey var, mən sizin efirdən bir ay, 15 gün, 20 gün bundan qabaq da demişəm. Oldu, evdə qal, evdə izolyasiya olun və evdə öl yox. Artıq bu millətin, xalqın son həddidir. Bu, mən maddi durum nəzərdə duram. Doğru, doğru, doğru. Bundan oyanı yoxdur. Bu şeydə durğunluq yaranmadı ki. Hə, indi yarandı, düzəldi. Şəkildə donda mı səsiniz gəlir? Fərq yoxdur, dam üçün. Kifayət edir. Hə, yəni sözüm odur ki, sadəcə olaraq biz bu şeylərin təkliflərini, hansı formada olacağını, yəni özümüz başa düşdüyümüz, özümüzün, yəni gücümüz çatan səviyyədə biz təkliflərimizi demişik. Bu yardım məsələsinə gələndə, bu mən hələ dövlətin bu 190 manatına gəlirəm. Tənəfə, şəkilimizdə donma var, amma səsiniz normal gəlir. Bəlkə təzdən girim ki. Yox, ehtiyac yoxdur, nə fərq var, buyurun. Şəkil 18-20-də. Buyurun. Söhbət ondan gedir ki, biz bu şeyləri, bu təklifləri lap əvvəlcədən eləmişik ki, hansı formada olunacaqsa da bu xalqa, millətə bu yardım, o bir dəfəlik yardım verir. O bütün nəfər başına olunmalıdır, yoxsa ayrı-ayrı kateqoriyalara yox. Doğru. Bax, indi mən biraz bu internetin bizi o rəzil eləməyinə biraz şey eləyib, çalışıram ki, biraz tələm-tələsiz olsa fikirlərimi ifadə eləyə bilim. Bu məsələ nəfər başına olmalıdır. Yoxsa bu kateqoriyalara bölüb, nə bilim, hansısa da şeylərə uyğun gələn, gəlməyən, bunlarda istər-istəməz artıq biz özümüz bilərəkdən ya bilmərəkdən elə bir ki, rüşvətə, korrupsiyaya, bu əyri oyunlara elə bir şərait yaradırıq. Bax, o günü bu 190 manat çox qəribədir. 190 manat vurgulanmışdı ki, 200 min nəfərə şamil olunur. O günü prezident iki dəfə artırdı bunu, elədi bunu 600 min. Bunun özü çox artıq bir qaranlıq mətləblərdən xəbər verir ki, demək ki, 200 min əşəb, bu nətər, bu, hardan çıxır bu? Bu 400 min iki qat artıq, bu 400 min təzdən hardan çıxdı, hardan buna, hansı kateqoriyalarından və dünən də mən qulaq asıram, Sahil Babayev deyir ki, şərtlər heç biri dəyişməyib. Yəni, ailədən bir nəfər işləyən varsa da, obrisilərə düşmür,
Ümmet-i Aliye düşmüş. Ve dünene kadar siz hesaplamıştınız ki güya ki bu kategoriden olanlar 200 bindi. Ve bu 400 bin hardan çıkın onda? Evet. O çok karanlık mekleplerden haber verir. Yani böyle şeye gitmek olmaz. Bir defelik, ben bir defa teklif etmişim. 100 manat ver, 50 manat ver. Nefer başına ver. Necə ki bunu Türkiye eləyir, necə ki bunu heç bir resursları, heç bir iqtisadi risakları olmayan Gürcistan, ben Ermənistanı koyuram, ben heç vaxt Ermənistanla Azərbaycanın hansısa formada müqayisə olunmasının heç vaxt ben tərəfdarı deyiləm. Gürcistanla. Hansı ki Gürcistan yeri gələndə çox şeydə səndən asılıdır. Sənin əlinə bağlı. O Gürcistan hansı vəziyyətdə nəfər başına yardımı necə göstərir? Hansı ki o Gürcistanın bizim indi etiraf eləyirik ki özümüz 50 milyarddan yuxarı bizim rezervimiz var. Bu 50 milyarddan yuxarı üçün ya bu dünya praktikasında göstərilib ki onun hardasa bir 15 belə bir tədbirlərdə, belə bir hallarda 15-20 faizi bunun demək ki qarşısını alınmasına yönəlir. Yoxsa bizi kimi yox. Biz hardasa heç bugünkü yönələn hesab faiz hesabından 2 faizə yaxındır. 2 faizə yaxındır. 15-20 faiz yox, 2 faizə yaxın. 0,5 faizə. Bunların hamısı, bu prezidentin özü, İlham Əliyevin özü etiraf edir ki, iki nazirin və ya da komitə sədrinin mənə verdiyi məlumatlar bir-birini bağlamır. Bundan hamısı ayrı-ayrı statistik rəqəmlər deyil. Ay kardeş neler olur? Bu aylar mənə statistik rəqəmlər deyirlər. Həmin adamlarla da sən işləyirsən. Sən iş birliği qurursan və evet. Sonda da bir nəfər nazirə sənin əleyhinə işləyirlər. Bunlar sənə yanlış məlumat verirlərsə də, sizin özünüzə verirlərsə də. Görün burada onlar yerlərdə, onların yerlərdəki strukturları necə işləyir? Nəfər hansı məlumatları verir? Bəli. Bunların hamısı birbaşa elə ölkəyə və ölkə rəhbərliyinə xəyanətdir. İlham Əliyev çox deyir, tənqid eləyir məmurları, icra başçılarını. Ay qardaş, biz bunu 3 ay, 5 ay, hələ pandemiya, belə bir şeylər zatlar yox idi. Sizə bax, bu televiziyadan müraciət elədik ki, bu məmurlarla biraz ciddi davranmaq lazımdır. O məmurlar elə bir ki, siz onları tənqid elədiksə, onları bir balaca sıxmağa çalışdıqsa, onlar biraz da özlərinin təpkilərini, özlərinin biraz da bu həyatsız simalarını biraz da sərtləşdirirlər. O korrupsiyanın rüşvəti biraz da dərinləşdirirlər. Adını da qoyurlar yuxarısı. Bəli, bu o deməkdir ki, yəni mən sizi saymıram. Doğru. Və biz indi hesab elədik ki, bir 3-4 nəfər bu təzə cavan nazirlər, nə bilim, komitə sədrləri qoyuldu. Bu cavan komitə sədrləri də mən tam deyirəm, onlar dəyişiləndə, qoyulanda mən belə qəbul edirdim ki, onlar kifayət qədər savadlı, qabiliyyətli, düzdür, elə ciddi təcrübələri yox idi. Hətta korrupsiya belə bulaşmamış kadrlardılar. Onlar hər halda işləyərlər. Amma indi mən korrupsiyalarına özüm baba günah yuvanmaram. Amma yəni işləri hələlik görünmür. Yəni konkret görünmür ha. Hiss olunmur ki onlar işləyirlər. Onlar da yaxşı ki bu pandemiya çıxdı. Pandemiya çıxandan sonra Sahil Babayev biraz məcburən ortalıqdadır. Ekologiya qoydular. Ekologiya konkret yoxdur. Bu diaspora hansı vəziyyətdədir? Bu Nazim İbrahimov heç olmuyor o vaxt yaxşı məşğul olurdu bu bizneslə, bu nə bilim müəyyən ara qarışdırmaqla, o diaspor təşkilatlarını bir-birindən buruşdurmaqla. Bu Fuad Muradov heç görünmür. Heç görünmür. Yəni bu vəziyyətdə bunlar daha fəal olur. Daha belə aktiv fəaliyyətə keçməkdənsə də hamısı çəkiliblər arxa plana. Bu başçılardan da mətləb bəy, mən heç danışmaq istəmirəm. Heç. Yəni başçılar bugün Azərbaycanın ən bir o irinli yaralarıdır. İrinli yaralarıdır. Bu başçılar indi təzələr
bu son 3-4 ayda dəyişikliklər haqqında hələ elə bir ciddi fikir söyləyə bilmərəm. Amma o oturuşmuş, o iyilənmiş o yaralar var. Onlar hər biri özünün və özünün ətrafına bugün üfunət dağıtmaqla məşğuldurlar. Və bugün bu pandemiyadan istər ölkə səviyyəsində, istər rayon şəhər səviyyəsində bunlar yenə özlərinin mənafeyinə, özlərinin xeyrinə yenə bir piramida qururlar. Bugün rayon rəhbərləri, rayon başçıları və onun əlaltıları bugün rayonlarda o iş adamları deyək, bir günə bir 20 manat, 100 manat qazana bilən, bilmək imkanı olan iş adamlarının hamısını bütün rayonlarda yükləməklə məşğullar. 150 günə salmaqla. Mən gələcəm ona, bəli, təbii ki, özləri günahkardır. Mən ona gələcəm. Mən bilirsiniz, yenə mənim şəxsi fikrimdir. Bu ianə toplamağın, bunu ianələrlə könüllü, məcburi, buna mən könüllü məcburi deyirəm, adı könüllüdür, amma könüllü məcburidir. Bu ianə toplama kampaniyasının özünü mən ciddi bir şey kimi qəbul eləmirəm. Bunun özü istər istəməz növbəti bir korrupsiyanın dalğasıdır. Bu, bax, istər yuxarı səviyyələrdə, istər aşağı rayon şəhər səviyyələrində bu bir daha özünü bariz şəkildə təzahür elətdirir. Tanat bəy, yəni bu korrupsiya ilə bağlı təbii ki, biz aylarla danışa bilərik, amma yəni bugün dünya gündəmində də bir düzən dəyişikliyi hiss edilir. Yəni bununla bağlı fikirləriniz nədir? Bu Orta Doğuda da var, elə dünyanın özündə də var. Bugün əsas sualım çox Tanat bəy, yəni xahiş edirəm, sözünüzü kəsdiyim üçün bağışlayın. Yəni, Avropa İttifaqının bizə ayırdığı yardımla bağlı idi. Yəni buna münasibəti öyrənmək istəyirdim. Gürcüstan Ermənistana bu qədər, bizə isə ümumiyyətlə yəni o nə tərdim heç verməsə ondan daha yaxşı idi prinsipi. Mən deyə o cür qəbul edirəm ki, tutalım Qazaxıstana, Türkmənistana vermədi. Mən onu çox normal qəbul elədim. Amma Azərbaycana o vermək 14 milyon idi, 15 milyon idi. 14 milyon. Sənə 92 milyon verib. Sənə o 14-15 milyonu vermək, sənin mədəni formada təhqir eləməkdir. Sonra verməmək ondan daha yaxşı idi. Hansı ki, sən yeri gələndə mən elə Azərbaycanı götürürəm. Bu pandemiya başlayanda İrana, sonra biz bildiyimiz Çinə, hələsində 5 milyon biz yardım elədik. Ümumdünyə Səhiyyə Təşkilatına. Ümumdünyə Səhiyyə Təşkilatına yardım elədik. Sadəcə olaraq elə fərz edin ki, həmin o məbləği mən bildiyimi deyirəm, bəlkə bilmədiyimiz də daha çoxdur. Tutalım İtaliya, o başqa yerlərə zadar, başqa formada yardımlar eləmişik. Sadəcə olaraq bunların hamısı Azərbaycana qarşı, necə deyim, mən İkili standartın tutulmasıdır və bu ikili standartın tutulması da, Mətləb bəy, yenə bizim özümüzdədir. Günahlar yenə bizdədir. Biz özümüzlə burada o şey demişdən çulqalaşırıq. Özümüz özümüzü sıxmağa, özümüz daxildəki bir-birimizi əzməyə çalışırıq. Biz o bəziləri kimi beynəlxalq aləmdən, dünya arenasından heç nə tələb eləmirik, nə onlara yeri gələndə haqqımızı, hüququmuzu müdafiə eləmirik. Bu olan şeylərdə, indi bizim bu Azərbaycan televiziyalarının deyilən şeylərdə əksəriyyəti reklam xarakterlidir. Onların bir 10% olursa da biz onu 150% şirdə reklam eləyirik. Qara cəmaata yedirtməyə çalışırıq. Bilirsiniz, bugün biz bir şeyi açıq şəkildə qəbul eləməliyik ki, dünyanın gündəmi dəyişir. İstər bu pandemiya, istər pandemiyadan sonra, daha doğrusu sonra yox, pandemiya ilə bərabər
dünyanın iqtisadi çöküşü başlayıb. Dünya dövlətlərinin əksəriyyəti, dünənə qədər o mənəm deyən dövlətlərin həm də artıq bəzilərinin o iç yüzü açılır. Onların həqiqətən də müəyyən şeyləri, iqtisadi cəhətdən qüdrətli olmaqları, istər onların səhiyyələrinin hansı vəziyyətdə olmağı müəyyən mənada indi qəbul olunur ki, görüntüymüş. Üzdeyir olur. Və şeylərdən biri də bizə daha çox şamil olunur. Bizdə daha çoxdur. Bizdə indi artıq biz iqtisadi çöküşün ərəfəsindəyik. Tam iqtisadi çöküşünün. Bu pandemiyadan sonra da biz bu iqtisadi cəhətdən hara gedəcəyi hələ məlum deyil. Çünki biz iqtisadiyyatımızı elə qurmuşuq ki, biz hər şeyi bağlamışıq neftə, qaza. Bilməm, sizin məlumatınız varmı? Hətta artıq qazın qiyməti belə gəlib artıq minimum həddə satıb. Nəinki buradan nefti? Neft dünənki statistika ilə neft, hansı ki biz bunu büdcədə 60 dollardan götürmüşük, dünən Azərbaycan 20 dollar idi. Bu arada bu son bir ayda cəmi cümlətanı bir dəfə ya iki gün 22 nə qədər, yəni 23 dollara qədər qalxdı. Hətta 16 dollara belə qədər düşmüşdü. Bu 16 dollar 55 dollardan bunu büdcəyə götürmüşdü. Bəli, bu o deməkdir ki, 16 dollar onun mayasıdır, maya dəyəri. Yəni bu şeyləri biz vaxtında hesablaya bilməmişik. Və yaxud da ki, necə ki, bugün o prezident demişsən ona yanlış statistika, yanlış məlumatlar verirlər. Və mən tam məsuliyyətdən deyirəm ki, o yanlış statistika ilə da, yanlış məlumatlarla da, yanlış bu, nətər deyim, bu iqtisadi nəzəriyyəçilər də gətirib bax Azərbaycanı salıblar bu kökə. Azərbaycanı bağlamışıq neftə, qaza və neft qaz da artıq gəlib su qiymətinə satılır. Su qiymətinə. Neft qaz o mineral suyun qiymətinə düşür. Bizim bu istehsal olunan mineral sularımızı bizə imkan versələr, imkan versələr kənara çıxarlar. Bunu bugün bax indiki neftin qiymətindən baha satmamışdır. Bak, bu dəqiqə məndən bir bu şeylər başlamamışdan Qətərə bizim bu Gədəbəy suyunu oradan tələbat var idi. O Slaviyaya qədər çıxan suya. Oradan bizim uşaqlar vardı. Onlar hətta göndərmişlər müəyyən nümunələr zatlar. Oradan da müəyyən razılıqlar zatlar gəlmişdi. Yəni hesabı götürürlə təxminən həmin qiymətədir. Mən elə bilən özümü hesablayıram ki artıq mineral su qiymətinə düşür bizim neftimiz. Biz ciddi tədbirlər görməliyik. Yoxsa və bu indiki bu quldur məmurlarla prezident daha ciddi islahatlara getməsə, daha ciddi tədbirlər görməsə bu ətrafındakı 5-ci kolonla, 5-ci kolonun o aktiv və hər tərəfli aktiv ha. İstər maliyyə cəhətdən, istər də belə özünün o güclü strukturlarından güclü olan yaşıl kalın maddelerinden tezlikle hesaplaşmasa, tezlikle ciddi manipüle etse, o görüntü şekil çektirme katında yok. Ciddi hesaplara gelirmese Azerbaycan çok ciddi bir felaketin uçurumun karşısındadır. Hatta yani artık bunu görmeyen, eğer ağırlı başında olan adam, eğer bu memur, bu prezident yanındaki bunlar, bunu görebilmese de bu artık çoğunluk elameti demek ki. Azerbaycan çok ciddi bir felaket karşısındadır. Azerbaycan'da bu korupsiyonel, bu quldur memurlar Azerbaycan halkını bu özlerinin, bu hareketlerinden halkın isyana, dövlətə qarşı hazırlayırlar. Bunu İlham Əliyev tam mənasından bilməlidir. Bu görünən şeylər bunlardır. Bunlar da hamısı adalarımın hamısı xidmətləridir. Bax mən sizə
Bir tane farklı değil, 3-4 bundan da bağlı mesafe. Sosyal şebekelerde bu şemsiyle bağlı bir şey yarattı. Oradaki o iş adamları, o parti sahiplerinden bağlı bir problem yaşandı. Ben bu parti sahipleri 5-10 manat mevsiminde kazanırlar. Ama onların ne kadar karşılaştıkları, hangisi azap eziyetlerden geçişleri, o bir misal var, der ki gözünden görüşmeyiz. Hemen bak, o hemen şey, onlar tırnaklarından o 5-10 manat pul kazanma imkanındadırlar. Tabi sonra onların başlarına o gazda ne oynatılır. Ben size bir tane farklı diyeyim. Bir farklı diyeyim. Demek her bir parvika. Mesela ben. Çok bir yavrusu bu. İki tane şey boylu. Saygaz. Demek bir saygaz boylu ondan bir 3-4 metre tabakta da talife daha yakın bir elave bir saygaz boylu. Saygazın birinden demek menajeri salıp yazıp 100 kum. Öbürsü saygaz. Ondan sonra saygazı. Yazık 250 kum. Ha bu parmi sahibi diye çakalar. Bunun birini koy. Ben bir hansına inanırım. Şu saygaz koysam davada. Birine benim terkatım gösterir. Girişe gösterir ki bu 100 kumdu. Ben sarf edemişim. Mesela şunu diyorum. 100 kum. O 250 kum. Demek bunun senden ne? Pulu senin kersediğin gazın mukabildeki o vereceğini şu yerlerden hesaplayır. Ve bak bugün Şemkir'in o ben bilmiyorum ne kadar matak bir başçıdır, ne kadar bir matak bir kadırdır bu Fazıl Mehmetoğlu'nun bu kadrı, bu tamadası. Kara kassası ve hem de tamadası. Bu yakınlarda da bir yerde bir yine bir böyle bir şeyler yayıldı ki Şemkir'de ki bir kulaklıkta deyip şaşı ben kalıp isteyeceğim Fazıl çımağına bakma Fazıl yeri mühkemdi artık prezidentle müeyyen mənada razılığa gelirler yani halkın arasında söylenilen söhbətler ve bu iş adamlarını ister bu parti sahiplerini ister bu çift olsa hatta hesabını götürür Mesut Bey Dalaz'da bir aktif kentteki bir aktif kentten nankirama kentte olan aktifi müdürünü çağırıp ki biz sen getirip şeye icra hükümetine yardım edersen ki biz cemaate halka yardım edecek onun bazılarında artık yüzüne dururlar ki yüzüne kaydırlar ki kırdır. Yardım edeyim senden, ben getirip sana niye vermedim? Gözüm ölüyor hem de. Sana 1000 mark veririm sana, 500 mark veririm sana. Ben kendimdeki o kasıbı da, imkansızı da senden daha yakın. Ben gelip o kendime özüm edeceğim. Ben bunu sana vermedim, sen gelip özümü şakir edersen, özümü reklam edersen. Bir tane şey yok da, hatta bir misal dedim, kentteki aktif, kentteki o marketler, rayondaki bütün marketlere, bütün iş adamlarına, hamısına o sözün ben evvelinde dedim hep o könüllü mecburi, adını göre könüllüdür mecburi. Hem de ben bu büyücü o verilen yardımlar var, elenden yardımlar. Ben onları çok yakışık kabul edemem. Yardım, ülkenin devleti var, devletin rehberi var. Yardımdır, her nedir? Bu milletin, bu ülkenin, bu halkın, bu vatandaşın kaygısına bunun temsil olunduğu ve seçtiği devlet qeydine kalmalıdır. Öbür yardımı da devlet eləməlidir. Ayrı-ayrı o şəxslər, ayrı-ayrı gədələr yok. Mən bunların əksəriyyətini gədə hesab edirəm və əksəriyyəti Bayram Nurlu, Tolik. Bunlar sənə mənə yardım edir. Və yardım eləmirlər. Onları şəkil çəkdirib. Ve o adamları, o yazık, o kasıpları deyək, o yaşlıları, bunlar təhqir edirlər. Bunlar təhqirdir. Doğru. Ve ərəsində eline balaca bir 8-10 kiloluk bir karapka verirlər. O karapkayla o yazık yaşlı adam. Ben o gün sosyal şəbəkələrdən bakanda iğrendim bu kampanyadan. Yaşlı adamdır, elinde hasası. Karapkanı verip bir hasat bilenle tutun.
Karakuran'ı tutup ondan durup böğründen durup bir şey Karakuran tutmur daha o. Karakuran da bu adam tutup bu yaşlı adam. Elinde de hesap. Onunla şaşıracaktı. Yani bu olmamalıdır. Bu biraz pis çıkmasını bunu Türkiye'nin böyle çok şeyde biz numune göstermek istiyoruz. Bizim Türkiye'de saçma şeyler elden artık çoktu. Orada Erdoğan da şimdi bu ve diğer formada başka türlü hareketler edilir ama ümmü götüren de orada bu kampanya normal düzgün teşkil olur. Ben bile başım şuna ki burada prezidenti bu şeylerde de anladılar ve anlatmaya çalışırlar. Doğru. Doğru. Bana ve artık sesle de problem yaranır. Yekunlaştırarak yani demek istediğimiz son olarak ne varsa buyurun bey. Ben bu millete, bu milletimize, bu halka layık olduğu hoş gün zaran arz etmek istiyorum. Amin. Arz edirəm ki, bu yaxın müddətə bu millət, bu xalq özünün layiq olduğu, özünə layiq bilinə, mən dövlət tərəfindən demirəm. Yəni, bu bizim millət, xalq bizim o qədər yaxşı yaşamağa, istər maddi cəhətdən, istər belə rifah cəhətdən yaxşı yaşamağa bizim hər cürə imkanlarımız, şərtlərimiz var. Və haqqımız var. Haqqımız var. Sadəcə olaraq mən bir də o şeyi arzu edərdim ki, Allah bizim bu baş bilənlərimizə də biraz insaf versin. Bu özləri bir on oğrayanda bir yox ha, bir yarım da bu millətə versin. Ona inanmıram Pənah bəy, o biraz müşkün məsələ. Bir şey xahiş edərdim ki, prezident tezliklə bu özünün bu ətrafındakı quldurlarla qurtarmalıdır. Qurtarmasa o prezidentin özünü günü günler bundan hürmetten salınlar. Doğru. Doğru bey. Çok sağ olun değerli fikirlerinize göre Pənah bəy, değerli izleyiciler. Artık bizim yani göründüğü gibi şekilde donma oldu ama ses müəyyən kadar yani normal olduğu için biz bu suallarımızı cevaplandırılması da Pənah bəydən yardım istedik. Ne edək? Yine texniki səbəblərə göre sizden üzül istəyirik. Aslında bu üzülü iki tane Sputnik bırakan dövlət nümayəndələri istəməlidir. Ama her zaman olduğu için bunlar heç ne istəyəsi deyirlər. Ve hatırladım ki, bizim xəttimiz, yani bizi ayrılan xətt Gəncə şəhərində en yüksek, yani 20 megabitlik sürətdir. Ama artık burada neyin baş verdiğini siz de görürsünüz. En adi bir küçük bir texniki səbəbdən bizim həm səsimizdə problem yaradılar, həm yəni görüntümüzdə problem yaradılar. Görünür bu da bizim talih yazımız, alın yazımız. Bu sözümüzə müdaxilə eləmək istəyirəm. Demək bir 5-6 ay bundan qabağa qədər bizdə bu provider Trans-Euro.com idi. Onda mənim şəxsən özümün hətta megabaytı bundan aşağı idi. Çox yaxşı interneti, çox yaxşı sürəti var idi. Çox mən də məmnun qalırdım. Sonra məcburən gör bunu da elədilər bizim analog olmayan ölkəmizdə monopoliya. Doğru. Məcburən bizi keçirdilər Az Telekom'a. Hətta mən onu megabaytını 1 megabayt da artıq elətdirdim. Bəli. Gün hansı gündədir və bu monopolistlərin nə vaxta qədər Azərbaycanda, məmləkətimizdə at oynadacaqlar, bizim rifah halımızdan danışmağa dəyməz. Mən ona görə deyirəm də Pənah bəy, ölkənin birinci o servisli hallarını yaşatmaq üçün bu millətə ölkənin 80%-ni çıxardan azad eləmək lazımdır. Bəli. Bir daha sizlere təşəkkür edirəm Pənah bəy, bizimlə yəni həm fikir oldu, doğrudur. Dəyərli izləyicilər, bizim yəni şəkil qalmaq şərti ilə, foto qalmaq şərti ilə, amma səsdə elə bilən müəyyən qədər problem qısa fasilələrlə olsa da hər halda bacardığımız bu qədərdir. Bir daha
sizlerden, bütün etrafınızda baş veren bu olaylarla bağlı sessizlik kaldırmayı, hakkınızı talep etmeyi ve sizin özünüze mahsus olan hakkı, ailenize mahsus olan hakkı, rayonunuza, bölgenize mahsus olan hakkın korunmasında aktif olmanızı size tövsiye ederim. Şimdi biz de biraz tövsiye sözü biraz yani böyle diye tedavet şu böyle biz de bu tövsiye desek. Herhalde bütün bunlarla biz neye sen olabiliriz? Esası ise bütün bu belaların karşısının alınması için milli birliğe davet edilir sizi, her birinizi. Çok sağ olun. Artık yani ki bize ayrılan zaman yekunlaşır. Her birinizi salamlayıram. Her birinize gününüzün uğurlu, rüzinizin bol olmasını arzulayıram. Ama arzulayıram ha. Yani siz bilin ki bunu bu rejimden talep etme en azından devlete hayanet kadar ağır bir ithamla yüzleşmeli olarak. Gününüz aydın olsun bir daha. Gelen reportajlarımızda görüşmek ümidiyle.